Hər kəsə salam. Ümid edirəm ki, hər biriniz çox yaxşısınız. Və bugün əslində mən istərdim ki, webinara hər biriniz qoşulasınız, amma çox heyf ki, hər kəs qoşula bilmədi. 300 nəfərdən demək olar ki, çox azı qoşulmuşdu. Amma yenə də çox möhtəşəm keçdi deyərdim. Çünki hər kəs çox aktiv idi və suallarını yazırdı və webinarda aktiv iştirak edirdilər. Və təbii ki, indi hal-hazırda mən sizdən suallar soruşa bilməyəcəm və yaxud da siz mənə suallarınızı verə bilməyəcəksiniz. Amma belə də eləyə bilərik ki, rəy bölməsində, YouTube-da rəy bölməsində mənə suallarınızı ünvanlaya bilərsiniz. Bəlkə bu haqda bir video çəkərəm və yaxud da elə rəy bölməsində sizə cavab verərəm. Hal-hazırda mən həyətdəyəm, ümid edirəm ki, səsim çox yaxşı gəlir. Arxa fonda it, pişik və yaxud da küləyin səsini eşidə bilərsiniz. İstədim ki, belə yaz havasında həyətdə sizin üçün video çəkim. Və bugün Ramazanın ilk günüdür. Hər birinizə bol ibadətli, gözəl bir Ramazan ayı arzu edirəm. İnşallah ki, bütün dualarınız və ibadətləriniz qəbul olar. İndi isə keçək əsas webinarımıza, əsas söhbətimizə. Və rich fluency nə deməkdir? Gəlin bu haqda danışaq. Çünki mənə bu haqda da çox sual gəlir. Biriniz kimi rich çatmaq, fluency isə səlislik və yəni ki, axıcılıq deməkdir. Və bizim əsas məqsədimiz isə sizin ingilis dilində axıcı, səlis danışmağınızdır. Buna görə də kursun da adını belə adlandırdıq. İndi isə keçək mənim haqqımda məlumata. Mən kiməm? Mən Almaz Əhmədova, hal-hazırda ingilis dili müəllimi kimi fəaliyyət göstərirəm və əlavə olaraq əsas iş yerim belə deyim, özəl məktəblərin birində çalışıram və əlavə olaraq isə ingilis dili tədris edirəm və öz kursum var, onlayn kursum. Adı isə dediyim kimi Rich Fluency kursudur və mənimlə birgə bir neçə müəllim də işləyir ki, onlar da eyni ilə mənim istifadə etdiyim metodları öz dərslərində istifadə edirlər. Və bir çoxunuz bildiyiniz kimi mən də Dillər Universitetindən mezun olmuşam və bir çox müəllimliklə bağlı sertifikatlarım var. Buna TESOL tiketi və Cambridge-dən aldığım sertifikatlar da aiddir və dil göstəricisi ilə bağlı da IELTS sertifikatım var. Və təbii ki, digər planlarım da var. İnşallah ki, olduqda sizinlə paylaşacağım. İndi isə keçək webinarın əsas məğzinə. Mən sizə əslində webinar kanalında handbook göndərmişdim və bu handbookda mən sizdən xahiş etdim ki, öz məqsədlərinizi yazasınız və bu məqsədləri bilmirəm, yazmışsınız ya yox, amma ümid edirəm ki, yazmışsınız. Çünki webinarda olanların bir çoxusu yazmışdı və orada deyilənləri eyni ilə niyyət etmək, özünüzü xəyal etmək ingilis dilində danışarkən bunları yazmamışsınızsa mütləq şəkildə keçid alın və dəftərinizə yaza bilərsiniz və yaxud da print eləyib yaza bilərsiniz. Və mən istərdim ki, deyim sizə ki, dil öyrənmək mənə nə qazandırdı. Təbii ki, əsas dil öyrənməklə bağlı mən iş imkanlarım çoxaldı. Dili yaxşı bildiyimə görə iş imkanlarım daha da artdı və bir çox yerlərdən təkliflər aldım, belə deyim. Və öz işimdə belə ingilis dilini yaxşı bildiyimə görə mənə əlavə işlərdə tapışırdılar, hətta verdilər, yəni ödənişli şəkildə. Və bu da həqiqətən də məncə çox yaxşı bir şeydir. Çünki həqiqətən də ingilis dilini bilmək sizi iş yerinizdə çox seçdirir, belə deyim. Və siz ingilis dilini bilirsinizsə digərlərindən və yaxşı bilirsinizsə digərlərindən 1-0 öndəsiniz. Və təbii ki, yeni dostlar əldə etdim. Mən hətta IELTS hazırlaşarkən çox vaxt xaricilərlə hazırlaşdım. Buna Çində 2 dənə rəfiqəm var ki, 2 rəfiqəm var və onlarla mən danışaraq speakingi inkişaf elətdirdim. Və hal-hazırda da iş yerimdə çoxlu xaricilər var və onlarla da ünsiyyətim çox yaxşıdır. Və öz güvənim artdı. Mən universitet illərində ən böyük problemlərimdən biri də ingilis dili idi. Çünki mən belə deyim, könüllü fəaliyyətlərim olub, amma burada könüllü fəaliyyətlərində bilirsiniz ki, İslam oyunlarıdır, Formula 1-dir. Bunlarda olmuşam və burada ingilislər olurdu, xaricilər olurdu və onlar mənə sual verəndə mən istər-istəməz qorxurdum və gərgin olurdum. Amma çox şükür ki, ingilis dilini artıq bildikdən sonra insanın özgüvəni də artır və düşünürsən ki, daha da yaxşı nəticələrin ola bilər. Və özümü daha da inkişaf etdirdim. Təbii ki, bilirsiniz ki, Azərbaycan dilində və türk dilində də bəzən elə olur. Məlumatlar çox çətin, tapmaq çox çətindir. Və ingilis dilində
mən orijinal kitablar oxuyuram hal-hazırda və istədiyim, məsələn, sertifikat almaq istəyirəm, onu ingilis dilində yazıram və onun kursuna qoşuluram. Yəni, bir çox nailiyyətləri əldə eləyə bilirəm bu ingilis dilini bilməyim sayəsində və məlumatları isə yenə ingilis dili sayəsində. İngilis dili haqqında danışmağa və burada mən yazmışam ki, əzbərləmək öyrənməkdirmi? Əslində deyil, amma bir çoxunuz elə düşünürsünüz ki, mən ingilis dilinə lüğət əzbərlədimsə, bu deməkdir ki, mən artıq dili öyrənirəm. Əslində xeyir, siz dili lüğət əzbərləməklə öyrənməyəcəksiniz. Bu haqda mən çox danışmışam. Yəqin ki, Instagram səhifəmdə də artıq bu haqda görmüşsünüz. Və istərdim ki, bir şey haqqında danışım. Bu isə bir effekt deyim. Bu isə Zeygarnik effektidir. Zeygarnik alimdir və o bir gün restoranda gedərkən bir ofisiantı görür və ofisiant əlində heç bir not dəftəri və yaxud da kağız qələm olmadan sifarişləri bir-bir götürür və sifarişləri qeydə alır. Və o baxır ki, görək ofisiant bütün sifarişləri qeydə alıb düzgün gətirəcək ya yox. O isə heç birini qeydə almadan düzgün şəkildə gətirir. Və ofisiantdan soruşduqda isə o deyir ki, mənim üçün asandır və beynimə yazıram. Daha sonra isə əldə etdikdə bu nəticəni beynimdə biz necə tik qoyuruq, o da elə bil beynində o formatda yaradıb. Və Zeykani bu haqda araşdırır və şəkildə də gördüyünüz kimi burada var. Öz-özünə fikirləşir ki, gülləri suladımmı, balığımı yedizdirdimmi, reportumu bitirdimmi bu haqda düşünür və Zeygarnik deyir ki, biz bir bilgini bir məqsədə çatmaq üçün ağlımızda saxlayırıq və bu məqsədə çatanda isə biz artıq bu bilgini unuduruq. Və bir çoxunuz mənə yazırsınız ki, hər ay səviyyə testləri olan kurslar var təbii ki və siz də məndən soruşursunuz ki, bəs səviyyə testləri varmı, edəcəksinizmi? Mən etmirəm heç bir səviyyə testi, çünki hər ay səviyyə testi sizin üçün qarşınızda bir məqsəddir. Və unitləri bir-bir əzbərləyirsiniz, sözləri öyrənirsiniz, daha sonra isə testdə gəlib çatanda o unitləri təkrar eləyib yazırsınız. Bu isə heç bir nəticə vermir. Və bir məqsədə çatdıqda isə artıq həmin o məqsədə çatdıqdan sonra isə o unitlərdə öyrəndiyiniz sözlər isə sizin yadınızdan çıxır. Və bildiyiniz kimi, beyin stresi sevmir, həmin anda isə beyniniz bir növ, necə biz deyirik ki, bu dərsləri oxuyum, qutarım, hamısını kitablarımı cürüb tullayacam. Bir çoxumuz yəqin ki, bunu demişik, əsasən abituriyent dövründə. Eynilə də beyin onu deyir, beyin də deyir ki, bir bu məqsədə çatım, hər birini atacam zibil qabına. Və bildiyiniz kimi, yaddaş isə iki yerə bölünür, qısa müddətli yaddaş və uzun müddətli yaddaş. Qısa müddətli yaddaş, bayaq dediyim kimi, imtihanlardan əvvəl edilən əzbərdir. Məsələn, mən özüm universitet illərində əzbərlədiyim məlumatların heç birini yadımda saxlamamışam. Və gəlib mənə o haqda məlumat, yəni sual soruşsanız, yəqin ki, heç birini sizə cavab verə bilməyəcəm, çünki heç birini xatırlamıram. Və telefona gələn kodları əlavə etmişəm. Bunu nəyə görə deyirəm? Çünki görürsünüz ki, bəzən, məsələn, nəsə alış-veriş edərkən, kartımızı yazarkən görürsünüz ki, orada 4 şaxəli, səhv etmirəm, sadəcə şaxə deyilir, 4 dənə kod gəlir, məsələn, 42-41. Və 42-41-i siz, belə deyim, yazırsınız dəftərinizə və yaxud da dəftər nəymiş, telefona yazırsınız və artıq məqsədə çatdıqdan sonra mən gəlib sizdən o kodu soruşsam, mənə o kodu çox ehtimal ki, deyə bilməyəcəksiniz. Çünki artıq siz o məqsədə çatmışsınız və o kodu unudacaqsınız. Bəs qısa müddətli bildik ki, bir məqsədə çatarkən itir, bəs uzun müddətli yaddaş necə olmalıdır və necə olur? Demək, uzun müddətli yaddaş isə beynin kodlanması sayəsində olur. Yəni ki, buna isə bildiyimiz kimi bizim 5 duyğu üzvümüz var. Eşitmək, görmək, dadmaq, iyləmək və toxunmaq. Eyni ilə biz bunlar sayəsində beynimizi kodluyuruq. Görərək, yəni ki, hər hansısa bir mətini oxuyarkən sözləri və yaxud da sözlərin düzülüşünü və yaxud da hansısa bir söz öyrənirik, onun şəklini, məsələn, alma öyrənirik, apple, almanın şəklini görüb apple qadımızda qalır. Və yaxud da eşidərək, məsələn, dinləyirik listeningə və oradakı sözlər biz
dəqiqə başa belə deyim, təkrarlandıqca, biz onları qulaq astıqca, eyni sözləri gördükcə, eşitdikcə, bizim yaddaşımızda daha çox tez qalır. Dadaraq, eləyərək və toxunaraq isə biraz daha situasiya ilə bağlıdır. Məsələn, yemək yeri və bu yemək bizim üçün çox dadlıdırsa, deyirik ki, it is tasty or it's yummy, yeah? Və yaxud da nəyəsə toxunuruq və toxunduqda isə bu bərk və yaxud da yumuşaq olarkən deyirik ki, it's soft or hard. Yəni ki, bu halda da biz görürük ki, beyin bir növ kodlanır. Və yəni ki, əsasən də dediyim kimi görərək və eşidərək olur, digərlərində isə situasiya ilə bağlı olur. Bəs gəlin görək, biz beynimizi necə kodluyuruq və necə əslində kodlanmalıdır. Demək, burada isə ingilis dilindən bağlı danışacağım. İngilis dilinin əslində biz məntiqini başa düşməliyik və anlamalıyıq. Məsələn, mənə yazırsınız ki, mən zamanları öyrənə bilmirəm. Necə öyrənim? Çünki siz zamanları əzbərləyirsiniz, düsturları əzbərləyirsiniz, cümlələri əzbərləyirsiniz və cümlə quruluşlarını əzbərləyirsiniz. Və bu zamanları öyrənmək deyil. İngilis dilində zamanları öyrənmək üçün onların məntiqini başa düşməliyik. Məsələn, present simple zaman forması nə vaxt istifadə olunur? Nəyisə sevib sevmədiyimiz bir şey haqqında danışarkən, özümüz haqqında məlumat verərkən, ümumiyyətlə məlumat verərkən, faktlar haqqında danışarkən bilirik ki, present simple zaman formasını istifadə edirik və yaxud da adət halını almış hərəkətlər haqqında danışarkən. Okey, bunu bildik, məntiqini başa düşdük və bunu məntiqini başa düşdükdən sonra biz situasiyalarla bağlantılı şəkildə öyrənirik. Eyni ilə də sözləri, məsələn, look for sözünü deyək. Look for bilirsiniz ki, axtarmaq deməkdir. Məsələn, deyirəm ki, what are you looking for? I'm looking for my key. Yeah? Açarlarımı axtarım, açarımı axtarıram. Bu zaman biləcək ki, oh, okay, like, look for axtarmaq deməkdir və situasiyanın içərisində artıq bildik. Kimsə nəsə axtarmaq istəyəndə mənə deyə bilərəm ki, nə axtarırsan deyərkən, ingilisində what are you looking for deyə bilərəm. Və yaxud da, belə deyim, çox vaxt biz deyirik ki, how are you? How are you əvvəzlə, məsələn, bir xaricidə görür ki, how do you do deyirlər, how do you feel, what's up? Və yaxud da bunları gördükdə situasiyalarda artıq biz də bu yadımızda qalır və biz də eyni şəkildə onları istifadə edirik. Və həmən zaman, yəni bunları öyrənərkən, nəyi harada istifadə olunduğunu bilməliyik və eyni ilə necə istifadə olunduğunu. Bayaq dediyim kimi, present simple nə vaxt istifadə olunur və yaxud da present perfect zaman forması nə vaxt istifadə olunur və necə istifadə olunur və yaxud da cümlənin quruluşuna baxırsınız. Harada istifadə olunur, fail harada gəlib, yəni bunları hər birini dərk edərək etməlisiniz və praktika edərək. Yəni, bir sual gəlmişdi ki, bəs praktikanı necə eləyək? Təbii ki, evdə, belə deyim, evdə öz-özünüzə danışa bilərsiniz güzgünün qarşısında və yaxud da sadəcə dostlar tapa bilərsiniz özünüzə. Və bu halda artıq siz beyniniz kodlandıqda bu zaman dili asanlıqla mənimsəyirsiniz. Amma insan beyni anlamadığı bilgini qəbul etmir. Necə ki, bizdə telefonda və yaxud da kompüterin özündə zibil qutusu var, eyni ilə də bizim beynimizdə zibil qutusu var və qəbul etmədiyi, anlamadığı bilgini eyni ilə o zibil qutusuna atır. Və bir çoxunuzun bir problemi var ki, niyə başa düşürəm, amma danışa bilmirəm. Səbəb isə budur ki, tələsdiyin üçün. Mənim bir çox tələbəm olub, hətta bəlkə yüzlərlə, yüzdən artıq tələbəm olub və bu tələbələr çoxsu davam edib dili öyrənib, amma bəziləri isə bir ay qatılıb, daha sonra isə dayanıblar. Nəyə görə? Çünki onlar tələsiblər ki, mən ana dilində necə danışamsa, ingilis dilində də elə danışam. Təbii ki, bu yanlış düşüncədir, çünki bu sənin ana dilindir və sən bu ana dili öyrənmək üçün illərini sərf etmişsən. Hal-hazırda isə hər kəs ana dilində 100% əla danışmır belə, çünki bəzən elə mən özüm belə düşünürəm ki, mən ana dilimi də hətta inkişaf elətdirməliyəm, çünki bəzən elə sözlər olur ki, yəni ki, bizim məlumatımız olmur ki, bunlar həqiqətən var ya, yox. Yəni ki, dediyim odur ki, biz ana dilimizi belə hələ öyrənməyə davam eləyiriksə, nəyə görə bilmədiyimiz dili sıfırdan tez bir zamanda ana dilimiz kimi öyrənməyimizi gözləyək. Və ona görə də səbr etməliyik dil öyrənərkən və əsas məsələ səhv etməkdən qorxduğumuz üçün
səhv etməkdə nəyə görə qorxuruq? Çünki biz artıq bunu öyrəşmişik. Məktəbdə məsələn səhv edərkən müəllimlərimiz həmişə bizə deyib ki, məsələn, amma sən burada səhv eləmirsən və mən həmişə o səhvin üzərində dayanacağım və özüm hiss eləyəcəm ki, mən səhv elədim və səhv eləməkdən artıq yavaş-yavaş qorxuram və çəkinirəm. Amma əslində, mən bir müəllim olaraq tələbələrimə həmişə səhv etməyi sevmələrini göstərirəm ki, artıq sən bu səhv etməyi sevməlisən. Çünki it's okay. Və o səhvlər sayəsində sən öyrənirsən və bu deməkdir ki, sən inkişafa meyillisən, inkişaf eləyirsən. Amma səhv edim, birdən kimsə mənə lağ elədi, kimsə mənə pis dedi, nə bilim, buna görə dayandırım, dili danışmayayım, bu heç də doğru bir şey deyil. Və özümüzü ingilis dilində danışarkən xəyal edə bilmirik. Bu da əsas məsələlərdən biri də, ona görə də mən sizə handbook göndərdim ki, bu bilgiləri, oradakı sualları yazın və özünüzü xəyal edin. İngilis dilində danışarkən baxın görün siz hansı məqsədlərə çatacaqsınız, nələr əldə edəcəksiniz. Təbii ki, ingilis dili bir vasitədir ki, sizin hər hansısa bir məqsədinizə çatasınız. Əsas məqsəd, məsələn, maaşımın artıq olması tam ki və bu məqsədə çatmaq üçün bilirik ki, ingilis dilini öyrənməliyəm və ingilis dili bunun üçün bir vasitədir. Digəri isə praktika etmədiyim üçün bir çoxunuz öyrənirsiniz sözləri, amma praktika etmirsiniz, eyni ilə də zamanları öyrənirsiniz və yaxud da qrammatikanı, amma praktika etmirsinizsə bu artıq öyrənmiş sayılmır. Bəzən mənə yazıb ki, bayaq elə yazmışdılar ki, mən 700 dənə söz öyrənmişəm bu 7 ayda, sizcə yaxşıdırmı? Mən isə cavabda dedim ki, əgər bu sözləri danışıq zamanı istifadə edirsinizsə, təbii ki, yaxşıdır. Amma əgər istifadə etmirsinizsə, yəni heç bir mənası yoxdur o sözləri bilib-bilməməyinizin. Çünki onlar sizin passiv bilikləriniz. Təbii ki, lazım olur hansı bir mətni oxuyarkən başa düşürsünüz və yaxud da dinləyərkən. Amma danışıq zamanı istifadə edə bilmiriksə və yaxud da yazarkən, bu artıq passiv bilikdir, aktiv bilik deyir. Və bu demək olar ki, biz webinarımızın sonuna gəlmişik. İndi isə gəlin, bildiyiniz kimi bizim onlayn kursumuz var idi və onlayn kursumuzda 2 ay davam etdi və bu isə onlayn kursumuzdan gələn nəticələr və mesajlardır. Əslində, bilmirəm, hamısını yığmışam ya yox. Bəziləri Arzu xanıma göndərmişdi, bəziləri isə mənə. Gəlin başlayıq oxumağa və siz də görün ki, bizim necə gözəl nəticələrimiz olub. Burada birinci rəydə yazılıb ki, çox şad oldum ki, fərqli dizaynlar çıxılcılıqdan kənar öyrənmək metodlarını isə xüsusilə bəyəndim. Hələ tam bitirməmişəm və mən yeni başlayıram deyə ancaq əminəm ki, çox yaxşı nəticə alacağım. Baxmayaraq ki, işimin ingilis dilinə əlaqəsi yoxdur, Almaz xanımın enerjisinə görə gəldim. Digər bir yazıda isə bildirir ki, burada aslında bizim 3 sualımız var idi. 3-cü suala cavab yazıb ki, ingiliscə ilk səs yazımı və son səs yazımı qulaq asanda tələffüzdə nə qədər irəliləyiş olduğunu gördüm. Hər şeyə görə çox təşəkkür edirəm. Və digərində isə ilk öncə belə təşəkkür edirəm belə bir qərar verib. Hər bir tələbəyə böyük uğur, müsbət enerjilə dərs keçdiniz. Düzdür, 2 həftədir dərsləri etmirəm və onlayn speakingə qoşulmuram. Amma ondan əvvəlki dərsləri, tapışıqları, qaydaları izləmişəm. Önərdiyiniz hər bir məlumatı sevə-sevə öyrənirəm. Sizdən çox razıyam. Və digər yazı isə Miss Almaza söz ola bilməz. Səs tonu metodu münasibəti 100%. Kəş vaxtım olardı, mən daha çox uzun müddət məşğul ola bilərdim. Bu əslində tələbələr və hətta müəllimlər də var. Tələbələr və iş adamları üçündür. Çünki çox adam, belə deyim, ingilis dilinə vaxtı olmur. Və mən isə sizə göndərdiyim video dərslərdir və həftə sonlarında bir vaxt təyin edirdik ki, onda conversationlar keçirirdik. Həqiqətən də çox gözəl nəticələr oldu. Hətta mən özüm belə tələbələrimdə o nəticəni hiss edirdim. İndi isə digər yazılara gəlin baxaq. Bir xanım yazıb ki, mənim üçün həqiqətən əvəz olmaz müəllimlərdən birisiniz. Yaxşı ki, sizin kursa qatılmışam. İngilis dilində əvvəllər heç sadə cümlələri də qura bilmirdim. Başa düşsəm belə, amma artıq sadə və uzun cümlələri qura bilirəm. Sizə göndərdiyim səslərdən də yəqin ki, anlamışsınız, hər şeyi bədahətən deyirəm. Sadəcə arada bir tapşırma baxıb yadıma salıram speaking zamanını. Və digər xanım isə yazıb ki, kursa
kursda işimlə əlaqədə rutin şəkildə verilən tapışıqları eləməsəm də, conversationların əhəmiyyəti çox böyük oldu. Bu kursdan sonra özümə güvənim artdı, lazım olan yerdə utanmadan, çəkinmədən, səhv bilsəm də belə danışmağa cəhd edirəm. Danışdıqca daha da ürəklənirəm. Ən əsası bu kursdan sonra bilirəm ki, Almaz xanım mənim üçün hər zaman əl çatan yerdədir. Nə zaman sualım olsa yazıb cavabını tam ətrafa alacağım. Ona görə də Almaz xanıma sonsuz təşəkkürümü bildirirəm. Digər rəydə də həqiqətən bəyəndiyim çox şey oldu. Amma ən çox sualları dairəvi formada yazılı olan fırladıb sual gəlirdi. Onu çox bəyəndim. Əvvəllər ingiliscə danışmağa çalışarkən üzüm qıpqırmızı olurdu, bildiyim deyə bilmirdim. Amma artıq düzəlib fikrimi çatdıra bilirəm və gündəlik istifadə edəcəyim üsulları öyrəndim. Bir daha çox sağ olun. So, bu qədərdi rəylər əslində, daha çoxdur. Amma ki, bunları seçdimsə və sizinlə paylaşmaq istədim. İndi isə gəlin keçək. Mən təbii ki, kursu yenidən açmaq istəyirəm və inşallah ki, aprel ayında artıq başlayacaq. Webinarda iştirak edən şəxslərə bu haqda məlumat göndərmişəm. Hətta bəzilərini isə menecerim məlumat göndərdi. Və Online Rich Fluency kursunu əslində 2 ay, yəni 9 həftə davam edir. 9 modul var burada. Və 20 plus video dərslər var, təkmilləşmə üçün əlavə materiallar, listening üçün podcastlar, musiqi trekləri göndərmişəm, hətta sizə də göndərmişdim Instagram üzərində. Daha sonra kinolar üzərində hazırlanmış dərsliklər var. Bu arada mən demişdim deyəsə, mən dərsliklərim var. Friends və gündəlik ifadələr hal-hazırda satışdadır. Əldə etmək istəsəniz də yaza bilərsiniz mənə Instagram üzərində. Və əlavə olaraq isə mənim digər dərsliklərim də var, amma hələ ki onları çıxartmamışam. Çünki hər birini online Rich Fluency kursumda göndərmişdim. Eyni ilə də o kursun kursdakılara göndərəcəm. Və fərqli mövzularda işlədilən vacib olan sözlər, ifadələr çatımız olacaq, bir-birinizlə danışa biləcəyiniz, motivasiya edici, psixoloji dəstək də edəcəm. Hətta bir çoxunuza bu haqda da yazmışdım və çox yaxşı nəticələr də oldu. Suallarınızı ünvanlandıra biləcəyiniz kurator, yəni mən və biliyinizi gücləndirmək üçün ev tapşırıqları və təbii ki, mən bunları yoxlayacağım. Və əgər onlayn kursumuza qatıla bilmirsinizsə, marafona da qoşula bilərsiniz. Burada siz artıq düzgün metodlar öyrənəcəksiniz, dili düzgün metodlarla öyrənəcəksiniz, yazı, oxu, dinləmə, danışıq bacarıqlarını inkişaf etdirəcəksiniz, söz bazanızı artıracaqsınız, həm də bizim tapşırıqlarımız olacaq və mən o tapşırıqları yoxlayacağım. Söz bazanız artacaq və ingilis dilində danışmaq üçün çatımız olacaq. Və qoşulmaq istəsəniz, mənə yazarsınız. Mən inşallah ki, Instagram üzərində də bu elanı verəcəm. Və sizinlə davam etmək həqiqətən də çox istəyərəm. Və çox yaxşı nəticələri görmək, sizdə bu nəticələri əldə etdiyinizi görməyi çox istəyirəm. Hər kəsə uğurlar arzu edirəm. Əgər hər hansı sualınız varsa, rəy bölməsində və yaxud da mənə Instagram üzərindən yaza bilərsiniz. Uğurlar hər kəsə. Çox sağ olun, qoşulun.